Demək olar ki, karate ilə mən indiki uşaqlara baxanda nisbətən mən gec başladım məşğul olmağa. 25 yaşından artıq ali savadlı bir gənc insan idim. Amma gördüyünüz kimi bu karate əvvəlcə bir hobbi idi, bir idman idi mənim üçün. Amma sonradan illər keçdikcə o mənim həyatımda çox böyük bir yer tutdu və özüm əvvəlcə bir idmançı kimi Respublika çempionatlarında iştirak elədim və onu da deyim ki, Azərbaycan SSR-i vaxtında cəmi 3 çempionat keçirildisə, bunun üçündə qalib gələn yalnız mən olmuşam 65 kilogram çəkisi dərəcəsində. Bundan sonra yəni həyatın tələbi idi, hakimliyə başladım, hakimlik elədim. 10 il ərzində hakimlər kollegiyasının sədri oldum. Eyni zamanda məşqçilik eləyirdim, uşaqları hazırlayırdım. Və bugünkü günə qədər karatedəyəm, yəni veteranlar yarışında bugünə qədər iştirak edirəm. Və bundan sonra da həmin templə davam eləyəcəyəm. Ümidvaram ki, mənim köməyim hələ bizim uşaqlara, bizim idmançılara çox dəyəcək. Onu da deyim ki, bugünkü gündə mən milli komandaların fiziki hazırlığı üzərində çalışıram. Fiziki hazırlıq üzrə mən məşqçiyəm və öz məqsədimi onda görürəm ki, uşaqları növbəti yarışlara daha yaxşı fiziki cəhətdən, psixoloji cəhətdən daha yaxşı hazırlaşdırırım ki, bu yarışlarda onların texnikası daha zəngin, daha sürətli, dözümləri daha çox olsun və bir nəticə kimi qələbələr əldə eləyək. Yəni, əsas məqsəd budur və bunun üzərində işləyirəm. Demək olar ki, mən bu 36 ildə daimi yığma komandalarla, bizim müxtəlif yığma komandalarının üzvləri ilə yaxın, demək, sıx bir əlaqədə olmuşam. Daimi onlara məsləhətlər görmüşəm. Yəni, adım bir məşqçi kimi hallanmasa da, amma daimi mənim məsləhətlərimdən yararlanırlar uşaqlar. Bu ilin əvvəlindən Beynəlxalq Bankın bizə göstərdiyi qayğısına əsaslanıb, əsas məsələlərdən biri olan maliyyə məsələsi ortadan götürüldükdən sonra tam sakitliklə səmərəli işimizi qura bilmişik. Çox sağ olsun Beynəlxalq Bankın rəhbərliyi ki, bizə hər tərəfli köməyin göstərib, yəni bizim idman zalının şəraiti çox gözəl bir səviyyədədir indi. Bir məşqçi kimi mən onu deyə bilərəm ki, heç bir şeydən körlük görmürəm. Yəni, trenajor zalımız da var, açıq meydançalarımız da, yəni öz idman zallarımızda iki idman gözəl zalımız var. Ancaq bizdən tələb olunan nədir? Burada işi elə təşkil eləmək ki, yəni səmərəsi olsun, nəticəsi yaxşı olsun. Bir daha mən öz təşəkkürümü bildirmək istərdim Beynəlxalq Bankın rəhbərliyinə ki, bizə belə bir qayğı, bizə belə bir diqqət göstərilir və biz bütün problemlərimizdən uzaqlaşmışıq. Problemimiz yan bir dənədir, o da özümüzdən asılıdır ki, o problemi aradan götürək. O da bizim fiziki hazırlığımız, texniki hazırlığımız, nəticə göstərməyimiz. Onu da ki, Allahın köməkliyi ilə İnşallah biz hər tərəfli yerinə yetirəcəyik. Əsas hədəfimiz bugünkü gündə 2015-ci ildə Bakıda keçirilən ilk Avropa Olimpiya oyunlarıdır. Və əsas biz qüvvəmizi səfərbər etmişik bu yarışa hazırlıqda və bu yarışı yüksək səviyyədə keçirib və mütləq qələbə qazanmaq. Bunun üçün əlimizdən gələni edəcəyik.
sözsüz ki, əlimizdən gələnindən də daha da artıq bir işlər görüləcək. Onun üçün ki, bu böyük məsuliyyətdir, bu böyük şərəfdir bizim üçün ki, Respublika rəhbərliyi, bizim baş sponsor bizə qoyduğu məqsədi, məsələləri biz tam və keyfiyyətli yerinə yetirməliyik. Keyfiyyət də ki, bizim medallardır. İnşallah onlar da olacaq. Mən buna tam zəmanət verirəm.